Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün mən pirajki hazırlamışam. Mayalı xəmirlə, soda ilə, çox ləzzətli, yumşaq bir pirajki alınıb. Hazırlanması çox asandır. İndi keçək pirajkin hazırlanma qaydasına. Qaba yarım çay qaşığı quru maya, 100 ml süd tökürəm. 2-3 dəqiqə mayanın aktivləşməsini gözləyirəm. Qaba 1 stəkan qatıq, 100 ml duru yağı, 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı duz tökürəm. Əlavə edəcəyim ərzaq sodadır. Çay qaşığının 3-də 1-i qədər soda tökürəm. Sodanın sayəsində həm piraşkilərin rəngi gözəl olur, piraşkilər çox yumuşaq. Havalı bir pirajki alınır. Qarışdırıram bunları. Un götürmüşəm 4 stəkan. Hissə isə bura əlavə edirəm. Yumşaq bir xəmir yoğuracam. Un apardığı qədər istifadə edirəm. Belə yumşaq, azacıq ələ yapışan bir xəmir alınır. Qabın için biraz duru yağla yağlayıram. Xəmiri mayalandırıram 20 dəqiqə. Soda olduğu üçün çox mayalandırmaq lazımdır. 20 dəqiqədən sonra pişmək olar. İçlik üçün kartofu suda pişirmişəm. Birbaş doğradığım soğanı yağda qovururam. Soğanları tavada rəngi qızıl rəngə dönənə kimi qovururam. Kərə yağ tüymüşəm tavaya. Qovurmuş olduğum soğancağını qaba boşaldıram. Bura duz, qırmızı toz yubar, qara istiyot əlavə edirəm. Hamısını yaxşı-yaxşı qarışdırıram. Mayalanmış xəmiri hissələrə bölürəm. Xəmiri 15 hissəyə böldüm. Belə kündələr edirəm. Masanın üstünü biraz yağlayıram, duru yağla hazırladığım xəmirlərdən birini götürüb belə əlimlə yayıb açıram. İçlik qoyuram. Kənarlarını yapışdırıram. Tərs çevirirəm. Hamısını eyni qaydada hazırlayıram. Tavaya duru yağı tökmüşəm. Yağ qızdıqdan sonra hazırladığım pirajkilərdən bura düzürəm. Tez-tez çevirirəm. Həm yaxşı pişsin, həm yaxşı köpməsi üçün. Pirajkilər demək olar artıq yaxşı pişib. Hamısını eyni qayda ilə pişirirəm. Pirajkilər pişdi, hazır oldu. Pambıq kimi, yup-yumuşaq. Soyduqdan sonra da ləzzətli olur. Rezin kimi olmur. Çox yaxşı pişib. Ləzzətli pirajkilərdir. Bu üsulundan çox ləzzətli olur. Videomu bəyəndikdən sonra